Salam, Aleykumussalam. Nə üçün xumsu müktehdə verməliyik? Məgər onu özümüz kasıblara, yoxsullara verə bilmərik? Baxın, hörmətli tamaşaçılar. Xums iki hissədən ibarətdir əslində. Onun bir hissəsi imamın səhmidir, imamın payıdır. İslamın büdcəsidir, yəni. Fəqrə yoxsullara da aid deyil. Fəqrə yoxsullara da xass deyil. İkincisi hissəsi seyyidin malıdır. Amma fəqr seyyidlər Faqir şeydlərin malını özünüz xərcləyə bilərsiz bir çox müftədilərin nəzərində. Və hətta bəzi müftədilər də buyururlar vacib ehtiyat əsasən faqrın səhmi də, faqrın payı da müştəhidə verilsin. Onlar vacib ehtiyat deyib biz orada udul edə bilərik, keçə bilərik başqa müştəhidlərin fətvasına. Əlbəttə məhz müftədilər də fətva veriblər ki, özləri üçün dəlilləri var. Amma əsasən, yəni bir yol var ki, bəli biz şeydin malını özümüz faqir şeydlərə verək. Lakin İmamın malını haqqımız yoxdur əsla və əbəda fəqirlərə verək. Nə üçün? Çünki imamın malı imamındır. İmamın malı fəqirlərin yoxsulluqların deyil ki. Ona görə də imamın malını imamın naiblərinə verməliyik. Verməliyik müştehidlər, cəmiyyət şərait müştehidlər ki, onlar naibidir. Yəni hazırda onların yerində oturubdur bu İslamı idarə etməkdə, İslam dinini icra etməkdə. Bu qədər kifayətlənirəm. Əlbəttə müxtəlif dəlilləri vardır. Mən istədim daha sadə yollarla bunu deyim.